Hər vaxtınız xeyir, mənim dəyərli izləyiciləri. Bu gün mən güy qotabı hazırlayacam. Videolarımın davamı üçün bəyən düyməsinə basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına. 1 kq una, 1 çay qaşığı quru maya, 1 çay qaşığı duz, 1 yemək qaşığı duru yağ əlavə edib və üzərinə ilıq su əlavə edərək yavaş-yavaş xəmirimizi hazırlayırıq. Xəmirimiz hazırdır. Qoyuruq bir qırağda özünə biraz tutsun. Və xəmirimiz çox gözəl şişib, gördüyünüz kimi çox gözəl mayalanıb. Xəmirimizdən balaca-balaca kündələr ayırıb, tutup bir qırağa ayırıb qoyuruq. Gördüyünüz kimi, burada e, cürəbəcür göyərtlər var. Ürəyiniz hansı göyərtdən istifadə istəyirsə, e, istifadə edə bilərsiniz. Mən əvəlilik şüyüd, keşniş, az sarımsaq, soğan göylərindən istifadə etdim. Göyərtlərimizi xırda-xırda doğrayıb bir qova əlavə edirik göylərimizə. Və sonra tavamıza biraz kərə yağı əlavə edib göyləri üzərinə əlavə edirik. Biraz da şit yağda qovurup pörtürük və üzərinə acı bibər, qara istiot sos zövqə görə əlavə edirik. Qündələrimizdən yuxarılar açırıq və güllərimizi içərisinə əlavə edirik. hər tərəfinə yaxşıca yayırıq. Çox asan və dadlı göy qutabımız. Heç bir çətinliyi yoxdur. Ehmalca yanlarını əlimizlə yapışdırırıq. və artıq olan hissələri, kənarlarını bıçaqla kəsib çıxardırıq. Məngöy qutabını tavada qızartmağı çox sevirəm. Ona görə də Qovada qızartmağa üstünlük verdim. Qovalarımızı tavama yığırıq və yaxşı qızardırıq. İstəyən bunu saçıda da qızardıb üzərinə şit yağ çəkə bilər. Yəni zövqə görədir. Kim istəyir yağda qızardır, kim istəyir saçıda qızardır. Başlıq kitablarımız hazırdır. Gördüyünüz kimi çox gözəldir görünür. İzlədiyiniz üçün çox təşəkkür edirəm. Gələn videolarımızda görüşərik.